Brüsseldə bir araya gələn NATO Xarici İşlər Nazirlərinin əsas gündəm mövzusu Ukrayna böhranı olub. 28 NATO ölkəsinin iştirakı ilə keçirilən iclasdan sonra verilən yazılı açıqlamada Rusiyanın Kırım başda olmaqla Ukraynanın şərqinə hərbi kontingent yerləşdirməsi qınanıb. ABŞ Dövlət Departamentinin sədri John Kerry keçirdiyi briefingdə Rusiyanın ünvanına sərt mesajlar səsləndirib. Kerry deyib, stat. Sentyabrın 5-də Minskdə ateşkəs müqaviləsinin imzalanmasından sonra Rusiya Ukraynadakı separatçılara tanklar, zirehli maşınlar və ağır texnika göndərib. Statın sonu. Kerry'nin Avropalı həmkarı ilə rəsmi Moskvaya qarşı yeni sanksiyaları müzakirə edəcəyi açıqlanıb.